Fevralın 19-u saat 09:40 radələrində Tərtər rayon sakinləri 1981-ci il təvəllüdlü Gülnar Məmmədovanın və 1991-ci il təvəllüdlü Namiq Allahverdiyevin ölməsinə dair məlumat daxil olub. Tərtər rayon prokurorluğundan verilən məlumata görə, rayon prokurorluğu və rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilmiş istintaq əməliyyat tədbirləri nəticəsində Namiq Allahverdiyevin odlu silahla Gülnar Məmmədovanın isə kəsici deşici alətlə sonuncunun əri 1979-cu il təvəllüdlü Asif Məmmədov tərəfindən öldürülməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Cinayət Məcəlləsinin 120.2.7-ci maddəsi ilə cinayət işi başlanıb. İbtidai istintaq davam etdirilir.